Xalq əlbəttə əvvəllər bu rejimdən bəlkə də müəyyən gözləntiləri var idi. Amma indi xalqa gün kimi aydındır ki, ərazisi işğal olunan bir ölkənin hakimiyyəti, hökuməti, ali baş komandanı ölkənin müdafiə xərclərini oğurlayırsa, bundan böyük vətənə xəyanət hadisəsi yoxdur. Və bu hökumətdən milli dərdlərə dava gözləməyin mənası yoxdur. Ona görə də bizim ölkəmizin içərisində baş verənlər yalnız siyasi dava deyil, yalnız siyasi mübarizə deyil, həm də milli davadır. Həm də milli mübarizədir. Antimilli rejimə qarşı millətin ölüm-dirim savaşıdır. Və siz Əli bəyin, Tofiq bəyin, siz deməli onlara qarşı tətbiq edilmiş zorakılıq barədə danışdıq. Bilirsiniz, İlham Əliyevin hakimiyyətdə olduğu bütün devirlərdə ən böyük baş ağrısı Əli Kərimdir. Və bu dövlətin bütün resursların son bir neçə ildir ki, Əli Kərimliyə qarşı səfərbər edibdir və qeyri-qanuni şəkildə səfərbər edibdir. Dövlətin resurslarından öz əleyhdarlarına qarşı konkret olaraq onun alternativi olan Əli Kərimliyə qarşı mübarizəyə səfərbər edibdir və bu günləri və tək bu gün yox, artıq son bir neçə ildə Əli Kərimli Azərbaycan müxalifətinin lideridir. Heç kəs Əli Kərimlinin qolundan tutub gətirib, o bugün olduğu məqama çatdırmayıb ki, deməyib ki, sən müxalifətin liderisən. Əli Kərimli bu yeri milli mübarizədə, avtoritar rejimə qarşı mübarizədə, Əliyevlərin ailə klan hakimiyyətinə qarşı mübarizədə öz iradəsi ilə, öz gücü ilə, öz mübarizəsi ilə əldə edibdir. Böyük mərhumiyyətlər hesabına əldə edibdir. Bilirsən, Mustafa Kemal Atatürk'ün çox gözəl bir sözü var idi. Deyirdi ki, millətin əfəndisi olmaq ona hizmətdən keçir. Yəni, millətə xidmət etməkdən keçir. Əli Kərimli bu günləri ona görə millətin əfəndisidir ki, onun apardığı mübarizə, onun ortaya qoyduğu iradə, güc millətin maraqlarını özündə əks etdirir. Millətə xidmətdən keçir və yer gəlmişkən deyim ki, Qənimət bəy, bu günləri Əliyevlərin ailə klan hakimiyyəti Azərbaycan üçün işğal olunmuş Qarabağdan da böyük problemdir. Və bu problemdən yalnız milli iradə vasitəsilə qurtarmaq olar. Milli iradənin ortaya qoyulması vasitəsilə qurtarmaq olar. Və Əli Kərimliyə sərgilənən bu münasibət və polis orqanlarında döyülməsinin göstərişi bilavasitə İlham Əliyevin özü tərəfindən verdi. Onun göstərişi olmasa heç bir polis işçisi, hətta Daxili İşlər Naziri buna cəsarət edə bilməz. Bu, bilirsən, bunlar bandit bir rejimi yaradıblar. Sözün tam mənasında bandit rejimi yaradıblar və ölkəni də banditcəsinə idarə edirlər. Öz əleyhdarları ilə belə rəftar edirlər. Müxalifət ölkənin bir hissəsidir. Ölkə siyasətinin bir hissəsidir. Ölkənin məsuliyyətinin bir hissəsidir. Ona qarşı belə münasibət sərgiləmək bizə haqq verir deyək ki, bu ölkədə İlham Əliyevə yer yox. Bu davranış sahibi Azərbaycanı idarə edə bilməz. Ona görə də milli iradənin, milli şuranın tələbi ondan ibarətdir ki, bu rejimlə hər hansı bir dialoqla söhbət edə bilməz. Bunlar Azərbaycanın siyasi səhnəsindən getməlidirlər və ölkənin konstitusiyası, demokratik prinsipləri, vətəndaş cəmiyyəti, mətbuatı bərpa olunmalıdır. Azərbaycan xalqının sosial rifah haqqı
bərpa olunmalıdır. Nicat yalnız bundadır. Tofiq Yaqublu ilə bağlı. Mən həmişə demişəm, Qənimət bəy, əgər Azərbaycanda nə vaxtsa müstəqillik devrinin ədəbiyyatı bu müstəqilliyin bir obrazını axtaracaqsa, bir şəxsin, bir ailənin timsalında bu Tofiq Yaqubludur və onun ailəsinin keçdiyi yoldur. Bu ailə müstəqillik devrinin, o keşməkeşli yolların, zəfər və faciəsin o qədər öz ailə tarixində birləşdirir ki, bu bəlkə də o böyük dünya inqilablarının o obrazları olurdu. Tofiq Yaqublu bu günləri həmin obrazlardan, o obrazlardan biridir və Tofiq Yaqublu sözün gerçək mənasında öz həyatın, bu millətin azadlığı, müstəqilliyi yolunda qurban verən və buna hazır olan, demokratik prinsipləri həyatının mənasına çevirən, azad Azərbaycan uğrunda mübarizə aparan fədakar bir insandır və vətən belə insanlarla fəxr eləməlidir. Nə yaxşı ki, Tofiq Yaqublu kimi insanlar var. Və bugün mübarizə, bugün millətin dirənişi ona görə var ki, Tofiq Yaqublu kimi insanlar var. Və bu günləri mən məlumat aldım ki, onun qabırğasını sındırıblar. Tofiq Yaqublunun sınan qabırğası bu millətin sınan qabırğasıdır. Bu ölkənin sınan qabırğasıdır və Əliyev rejimi əminliklə sizə deyirəm ki, buna görə cavab verməlidir. Və çox maraqlıdır ki, mən bilmirəm bunlar hansı qafa ilə, həm birincisi səyyar banditizm yaradıblar, banda dilin səyyar formasını yaradıblar, artıq xeyli gəlişdiklərini hiss edirlər. Həm Əli Kərimlini, həm də Tofiq Yaqublunu amansız işgəncələrə məruz qoyanda bunlardan çox sadəlövhlüklə siyasi fəaliyyətdən imtina barədə öhdəliklər almaq istəyirlər, öhdəlik almaq istəyirlər. Belə hesab eləmək olar ki, bunlar elə özləri ilk addımda, ilk seçimdə bütün prinsiplərini, bütün əqidələrini, bütün mahiyyətlərini satmağa hazır olan insanlardır. Yoxsa axı həyatını siz demiş bu mübarizəyə, bu ölkə uğrunda, xalq uğrunda mübarizəyə həsr eləyən insanların, özə sadə insanların yox, prosesin lideri olan insanların belə öhdəlikləri, hansısa belə deyək, təzdiqlər, təqiblər, işgəncələr müqabilində boynuna alacağını necə təsəvvür eləmək olar axı? Yəni, insanın özü nə qədər pozulmuş, mənəviyyatca pozulmuş və əxlaqi baxımdan geri zəkalı olmalıdır ki, kiməsə qarşı belə şərtlər yaratırsın. Bu, bilirsən, İlham Əliyev təsadüfi bir adamdır. Yəni, bu günləri İlham Əliyev ona görə ölkənin başındadır ki, o Heydər Əliyevin oğlu. Bundan başqa İlham Əliyevin bu ölkənin başına gəlməsini şərtləndirən ayrı bir dəlil yoxdur. Şəxsi keyfiyyətlərinə görə, yəni, elə bir keçdiyi həyat yolu yoxdur ki, o gəlib bu ölkənin başında dayansın. Ancaq bir faktora görə Heydər Əliyevin oğludur. Ancaq bilirsən, bu qədər deməli polislə, bu qədər jandarm qüvvələri ilə, bu qədər təhlükəsizlik qüvvələri ilə, bu qədər oğurlanan pullarla, bu qədər ofşor hesablarla müqayisə eləyəndə, bilirsiniz, Əli Kərimli 16 ildir İlham Əliyev tərəfindən hədəfə alınmış, dövlətin bütün resursları ona qarşı səfərbər edilmiş və qeyri-azad bir ölkədə müxalifət partiyasının rəhbəri vəzifəsini yerinə yetirir. Bilirsən, müxalifət partiyasına münasibət ölkənin taleyinə münasibətdir.
Bu İlham Əliyev əlbəttə biraz pul oğurlayıblar, elə bilirlər ki, bunlar daimi olacaqlar. İlham Əliyev nə də onun daimi hakimiyyət sövdasına düşən ailə üzvləri bilməlidirlər ki, onların zamanı keçib, bu günləri Azərbaycanın siyasi idarəçiliyində onlara yer yoxdur. İlham Əliyevin əlində bu günləri bu qədər böyük resurs olula, artıq ölkədə, dünyada onun sözün deyil, Əli Kərimlinin sözünü eşidir. Milli iradənin ifadəçisi rolunda İlham Əliyev yox, Əli Kərimli çıxış edir. Millətin bu günləri 90% İlham Əliyevə nifrət edir. Onun qurduğu rejimə nifrət edir. Və bu nə deməkdir? Bu o deməkdir ki, bu nifrət edənlərin böyük bir hissəsi ölkənin qurtuluşu Əli Kərimli kimi adamların və konkret Əli Kərimlinin timsalında görür. Ona görə də bu günləri Azərbaycanda bu antimilli rejimdən, bu kriminal rejimdən, bu korrupsiyoner rejimdən, bu oğru rejimdən qurtulmaq fikri varsa, cümhuriyyət prinsiplərin qorumaq fikri varsa, sosial rifaha hədəflənmiş bir ölkə qurmaq fikri varsa, Əli Kərimlinin arxasında olmalıdır. Onun yanında olmalıdır. Onunla birlikdə bu prosesin iştirakçısı olmalıdır. Müşahidəçisi yox, məhz iştirakçısı olmalıdır. Ölkənin mənəvi yükü bu günləri İlham Əliyev onun oğru hakimiyyət üzvlərinin üzərində deyil, Əli Kərimli, Tofiq Yaqublu kimi insanların üzərindədir. Ona görə də biz bu məsələyə, yəni Əli Kərimlinin ümumiyyətlə polis orqanlarında başına gətirilənlərlə bağlı adam bu şeyləri fikirləşəndə dəhşətə gəlir. Və necə adam özünə belə şeyləri etməyə icazə verə bilər? Görün, adam mənəvi cəhətdən nə qədər düşkünləşib. Adam nə qədər avtoritar bandit səviyyəsinə yüksəlib ki, öz əleyhdarların öz güc nazirlikləri vasitəsilə döydürür. Bunlar başa düşmürlər ki, 21-ci əsrdir və dünənləri Qəddafi də eyni cür hərəkət edirdi. Dünənləri Səddam Hüseyn də eyni cür hərəkət edirdi. Dünənləri Hüsnü Mübarək də eyni cür, nə bilim o Bəşər Əsəd də eyni cür hərəkət edirdi. Bu günləri o Koreyanın başçısı da bu cür hərəkət edir. Amma onlar hara getdisə İlham Əliyev də ora gedəcək. Və bu taleyi gərək İlham Əliyev yadından çıxartmasın. Cəmil müəllim.